məhəlləsinin tabeliyində olan Ağdaş Habil Əliyev adına bir nömrəli uşaq musiqi məktəbinin kamança müəllimi Şahin İbrahimli. Evdə qalaq, sağlam olaq. Evdə qalaq, dərsdən qalmaq layihəsinə biz də qoşuluruq. Bugünkü dərsimiz 3-cü sinif şagirdi Şəbnəm Yusifi ilədir. Şəbnəm, salam. Axırıncı dərsimiz biz hansı əsər üzərində işləmişdik? Tələsmədən ifa ilə görək. Əsərdə çalarkən həmişə o nüanslara, dinamik işarələrə əməl etmək lazımdır. Çalış növbəti dərsimizdə bu əzbər.